Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Şanxayda, yəni Valentina Tereşkova adına qəsəbədə 4 mərtəbəli binanın 4-cü mərtəbəsindəki otaqlı mənzil satılır. Hal-hazırda bax bu mənzilin, bu binanın qarşısında olan mənzərəni görürsünüz. Bax bu cürdür, Kür çayını görmək mümkündür. Bax yenidən deməli binanın qarşısında olan mənzərəni sizə göstərirəm. Qiyməti, bax belə bir iki otaqlı mənzilin 34 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bu ev haqqında, bu mənzil haqqında sizə bir balaca məlumat verim. Balkonun 1-in 3-ədir. Bax qapılarını görmək mümkündür. Yəni əlavə keyfiyyətli təmir olunub. Bu mənzil, bax bura deməli böyük otaqdır. Böyük otağın ölçüsü 5-in 4-ədir. Polu möhkəmdir. Bax yenidən deməli qiyməti dediyim kimi 34 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda ikinci otaqdır. İkinci otağın ölçüsü 5-in 4-dədir. Gördüyünüz kimi pəncərələri eyni zamanda balkonda olan pəncərələr Eurodur. Bax bura deməli ikinci otaqdır. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. İki otaqlıdır, bax hal-hazırda otaqlardan birini görürsünüz. Kiçik otağın 3-ün 4-də, burası isə böyük otaqdır, 5-in 4-dədir. Deməli, bu Şanxay qəsəbəsi Paştovoy qəsəbəsinin aşağı tərəfində yerləşir. 300 metrlikdən 6 nümrəli marşrut, eyni zamanda 26 və 37 nümrəli orta məktəblərdə yaxınlıqda yerləşir. 37 nümrəli orta məktəbin yaxınlığında uşaq bağçası var. Bura isə qapısını görmək mümkündür. Qapısı da gördüyünüz kimi, yəni evin özü ümumiyyətlə əla və keyfiyyətli materiallar ilə təmir olunub. Qapısı dəmirdir. Qapıdan giriş hissəsində, bax belə bir mini otaq var. Harada 260-ın 260-adır. Yenidən deməli bu mənzərəni sizə göstərim, yəni mini otağım. Bura isə hamamıdır. Hamamın 2 ədəd subakı var, biri hər ikisi 2 tonluqdur, deməli biri dəmirdir, o birisi isə plastmasdır. Yenidən deməli hamamını sizə göstərirəm, insi mətbəğə keçirəm. Dediyim kimi qiymətim 34 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Yenidən mətbəxtdə olan mətbəx mebeli evdə qalacaq, istilik simi 2 minutqadır. Bax yenidən bu mətbəx mebelini sizə göstərirəm, sənədi çıxarışdır, yəni asan xidmətdə alqı satqıya gedən sənəddir. Bax, yuxarıda qara nəsə görmək mümkündür. Bu, Ali TV-nin, deməli, televizor olan kanalıdır. Yəni, şunurda görmək mümkündür. İnternet xəddi də evdə var. Bax, bu internet xəddi qarşıda gördüyünüz kimi belə bir xədd var. Belə bir iki otaqlı mənzilin qiyməti bina, daş binadır. 34 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır bir balaca. Sizlərə uğurlar.